Herkese selam, bugün Minecraft'ta Survivor'ın 4. bölümünü seçirik. Bu bölümde buradan oraya kadar çöpü seçeceğiz. Ondan sonra burada çöl evi falan düzeldeceğim ki yakın olsun bana. Ondan çölleri geliştireceğim ki daha geçe eşyalar versin. Bu gidek base'e. Malzemeler az olduğu için ben şu madende biraz taş kazanım. Ne kadar oldu? 3 stek oldu. Bəs edir yəqin ki. Hava qaralır, bir de hemen yatım tez. Bir de tez yatım, hava qaralmasın. Bunları həmişə kimi bunlar bölüb qoyacağım bura pişsin. Pişir. Bunlar burada pişsin, mən edəcəyim odun kasım. Aa, burada it var. Ay, gözləməm üçün base-dən sümük gətirim. Gözlə olmalıdır məndə sümük, evdə olmalıdır. Məndə sümük olmalı idi. Burada yoxdur, burada da yoxdur. Burada yoxdur, burada var 7 tane. Bəs eləyir inşallah, az gözləyildir inşallah at kimi. Burada deyə tapdım. Aha, ot bir defa bir tane yedi abi, az gözde. Bir defa mı? Dice gön bura. Yanıma gel, yanıma gel bura. Elimde ad etiket olsaydı bunları ad koyardım. Burada oduna çok lazım olacak. Hem ev dikeceğiz, hem çöpü düzeltecek. Bayağı odun lazımdı. Üstte yakın bayağı odun yığdıq. Ben bu ite aparım birinci eve. Aa, bu ite de ev düzeltebilirim. Ha, ite ev düzeltirik. Buranı geçerdirəm ki, həm köpü üzerinden de geçek görürsün, buradan gidə bilək. Həm də ki, burada itə yer üzerlerim mən. Burada geçek üzerinde bilərəm. Bunu bura qoyaq, bunu bura belə, 4 bucaq bir dənə belə üzerindək. Sonra bura belə bir dənə yer üzerindək. Sən otu burada, mən sahib üzerindim, bax. Bitirdim, belə bir şey oldu, indi mən buna bir dənə de şey üzerindim. İki dənə de qapı üzerindim. Geçek gel bura sən, yanıma gel, yanıma gel. Pisiyom, oturdu içeride. Buranı da böyle bağlıysan, bakır oradan öyle. Bence geçey oldu, süper oldu öyle. Taşlar bakım diyorum pişeyip, taşlar. Bu biraz pişeyip ama tahta lazımdı biraz. Bu tam pişeyip, bunu ver bana. Taş, pişen taşları birleştirerek oldu, çistek. Şimdi yol düzeldik. Üçten olsun. Birinci, bura böyle... Bir de bunu belə qoyaq. Bunun qıraqlarını daş eləyəcəm. Ortasını taxta. Deməli bu belə olsun. Bundan sonra bu gələcək. Bunun ortasına bunu qoyaq. Sonra buradan 1, 2, 3 blok belə gələk. Ondan sonra basamaq qoyaq. Belə. Bunu belə qoyaq. Ondan sonra bura bir sənə qoysam. Bunu qoysam. Ortaya bu, burada bu. Sonra buradan da dümdüz gelirsen. Məncə çox qalxmağa ihtiyac yoxdur. Bundan sonra düz geçsəm yaxşı olar. Buradan buranı birləşdirirsən. Bunun ortasında doldurursan. Tamam, iskeleti şey hazırdır. Köprünün yerimən yeri hazırdır. Görünüşü belə oldu. İndi bunu biz dirəklərlə sabitləyək. Belə. Bu da burada. Bunu belə qaldırdıq. Sonra. İndi tam biz buradan düşdü aşağı. Birin bura, birin də bura. Aa, bunu tam qoymalıyıq. Buradan qaldır bunu yuxarıya belə. Sonra bir də bunu belə qaldırsan. Kıracağım. 1, 2, 1, 2, 1, 2, 3, 4, 5 oldu. İndi iskeletin qurduq. Dur. İskeletin qurduq. İndi bunun qırağına çitleri düzeltəcəm. Odun satmayacaq ki, odun kasım uzaqdan ama bayın da qəşək görsənir. Bir stik yəqin ki, bəs eləyər. Bunu belə qoyuruq. Bunları biz belə birləşdiririk. Axırıncıları da qoyaq, bitti. Bir dənə uzaqdan gəlin baxın necə oldu. Normal oldu. Yəni çox abaracaq tərzdə qəşəng olmadı ama məncə pis olmadı. İndi burada biz köylün ikisini gətirib burada ev düzəldəcəyik ona. Baxın bir dənə köprüdən yeriyək. İki yer işimizi yeriyək köprüdən. Yəni düzələndən sonra. O qəşəng. Bu köprü düzeltmek yaxşı oldu, yorulurdum ben buradan oraya gireceğine kadar. Uşaklar, buranı biraz genişlettim. Burada ben iki tane ev dikmek istedim.
Çöylərdə gətirəcəm bura. Başlayaq indi burada seçilən evimizi tikməyə. Uşaqlar, bitti ev, belə oldu. İndi bu birinci çöylən evidir. Burada da biz ikinci çöylən evini düzəldəcəyik. Eyni tuşda. Başlayaq ona da. Gidək ən çətin məsələlərdən birinə bura biz çöylə gətməliyik. Bunların hamısı niyə bura yığışır? Bu nədir bu iki sözcədir? Dəmirci lazımdır bizə. Sən oturacağım bura. Dur, dur. Otur bura, ay sağ ol. Getdik. Siyom, arxamdadır. Nə zor baxır ey. Baxışlarına bax onu bir dənə. Deyib, mən harapar rə bu. Cabra cabra. Deməli, dəmiryolun dəmirci eləmək üçün belə bu lazımdır deyəsən. Bir dənə seni düzəldim. Gözü bunu qırım. Cabra, yanıma gəl, cabra. Cabra, bura gəl. Cabra. Götür onu, ay sağ ol. Qəşəksən. Amma bu içəri qoymalıyam. Yanıma gəl, yanıma gəl. Qoydum bura, gəl bunu götür. Hara qaçsın bu? Fisiyon, mənə gəldi, fisiyon. Sən mən burada gəlişdirirəm. Bunun ağzını bağlayım, qaçmasın. Şolarıma keçsən, böyün o köylərə yağmalanışdır. Onların içindən 3 dəqiqə yaxın saman çıxdı. İndi bunların hamısını köylüyə satacağım. Oradan zümrüt versin, həm də levelə qalxsın. Mən gedim. Gedim, bir dənə də köylü gətirəm. Bu misiyonu neyləyəcəm? Gəl bura. Məsələyə götür, məsələyə götür. Buraya bax, keçə burada, keçə bura. Yanıma gəl. Qəşək, siyam. Yuva düzəldəcəm burada belə, gözlə, gözlə. Hatta bunu ver. Bunu mən qoyacam buna. Yazıq yuxudandır. Bunu belə bağla. Bunu da belə bağla. Buna bura qoyuram ki, mən içəri çıxıb girə bilim. Bunlar çıxıb girə bilməz. Aa, bunlar neynir ha burada? Aa, yaxşı görürsün özü. Neynir ha? Ya yetim tək qalır burada. Yazıq tək qalır burada. Gözlə mən bunları bunda... Oy, baya məndə şey çıxdı. İndi mən bunun levelini baya artıracam, özümə də zümrüt götürəcəm. Hə, oldu. 4 dənə dəmir ha, bunu deyir. Oha. Dəmir götdüm beyzdən. Sən çəkin, gəl bura. Onsuz da mənə zümrüt lazımdır da. Bir yana bundan alım. Sən nə istəsən? Sənə yox, istəmirəm. Aha. Gəl bura sənə saman satayım. Bundan mən qaldırım da vereyim. Hə, sən buna satsan da yazalım sənə. Gəl aldım ya. Nə qədər zümrüt gəldi amma çox dəmirim getdi. Oha, elmasa zümrüt verir. Verimlik balta verir. Göşə. Mən səndən bir dənə elmas balta alaram. Bir dənə elmas balta götdüm. Göşə. Levelin qaldırdım, elmas balta verdi. Bu levelin qaldırdım, göşə şey vermir amma olsun. 3, 4, 5, 6. Göşə, göşə bir şey sat da bir dənə, nə olar? Gözləyirəm sən. Oha, elmas qozma, verimlik nə? Abuji usta oldu. Buji bunlar satır. Bunu almaq istəyirəm. Qazmamın canı azdır, onu stop, mən canını artıracam da, bunu götdüm. Qəşək, bundan elmas qazma aldım. Bayağı zümrüt götdük. Deməli, köylərdən biz bir dənə qazma, bir dənə balta qazandıq. Bunları da götürdük. Dəmirimiz azaldı, amma heç də olmaz, onun kasarğa sandişdi. Bağlama laneti verdi mənə. Nəsə, uşaqlar, video burada bitir. Sağ olun. Salamat kalın.